şeydə bahalaşma var. Hər bir şeydə. Abi 20 köbüyünə bananı qaytar. Hər bir şeydə bahalaşma. Keçəllə bu ildə çox bu illəri keçəlləri yüngül ailələrə gedirdik. Oğraşı qaytardım. 100 manatla bir həftə idarələyirdi. Bu günləri 250 manat lazımdı idarələməyə. Ödəmir. Ölkəmizdə kənd təsərrüfatı mallarının qiymətlərinin hansı səbəbdən baha olmasını araşdırmaq üçün paytaxt bazarlarında və bölgələrdə kanal 13 olaraq araşdırma aparmaqda davam edirik. Satıcılar və alıcılarla qiymətlərin baha olma səbəblərini araşdırırıq. Məlum olur ki, bahalaşmaya zəmin yaradan səbəblərdən bir çoxu torpaq sahələrinin əkilməməsi, nəticədə isə məhsulun qıtlaşması səbəb göstərilir. Hətta bazardan nisiyə mal alanlar da var. Bunun səbəbi isə əhalinin daha çox qisminin işsiz olması göstərilir. Araşdırmalarımız isə davam etməkdədir. Hacıqabul rayonundan araşdırmamızı sizlərə təqdim edirik. Soğan 61 köpüyü, 50 köpüyü, kilo 1 manat. Kartof var, yerli kartoflar var, 80-70 var, 90 köpüyü 1 manat. Sağla bakalım. Vermem, isə mal vermem. Malın üstünə elə bil ki, məsəl üçün, 1 manat 50 qəpik alınan mal, məsəl üçün, bu hoptavoydan götürülən mal, 20 qəpik pul qoyulur başqa qəpik. Yəni, 50 qəpik, 40 qəpik, 60 qəpik, belə ən baxaq, yəni 60-70 qəpik. Başqa heç sən. Meyvələrdir həmçinin. Manat yarıma, 1-20-yə, 1-30-a, 1-50-yə, 2 manata bu, hansı ki, gəlir o qarıydan, olan almalar ki, gəlir olan şirkət almalar, və səlam. Çiyələk də həmçinin 2 manat 50 qəpiyə. Alsadı 1.50-yə, 2 manata. Olan dolur. Olan dolur. Pensiyonlərdən dolur. Məsələsi görürsən. Dolar indi insanlıq da veririk. Olur, olur. Elə şeylər olur. Burası gəlmək olur. Olur. İşsizlik dəmi, nə bilim valla. Gəldim ki, işsizlik olar da bahalaşma nədir? Məsələsi. Benzindir. Əgər bahalaşıbsa, məsullar da baha qiymətə gələcək. Kəndçi də məsəl üçün, onlar iş görür, texnikanı iş görürlər. Onun traktoru var, səliyarkası var, benzini var. Bağlaşmaz, ona ələq ola bilər, başqa heç bir şeylə. Bir dənə bir işsizlik, nisiyə mal niyə götürür? İşsizlikdir, çatırmaq olmur, məsəl üçün. Almaq olmur, məcburdur nisiyə götürsün. Pensiyada pensiyalı, var ki, insanlar pensiya məsəl üçün gəlirlər, yanımızda götürürlər, yedirlər, pensiyalı yatırı verir. Mən özüm məsəl üçün müharibə verirəm ya. Afganistanla mən özüm üstələmişəm. Məcburuq oturaq, neynəməliyik, nesiyə də verməliyik. Amma söyləm, bunu genə bir yerdə bir qəpik genə bir qalırıq orada. Yaxşı əkib becərmişiz, o görə də bazarda qiymətlə qalxırdı. Əkmək lazımdır. Yox, olmur. Bahalaşma yoxdur, üzləşmə yoxdur, üzləşmədən xəbər yoxdur, bahalaşıram. Musi və elə əşənlərdən soruşur, bundan nə etkin? Əlbəttə münasib, yaxşı qiymətlər, düşür qiymətlər. Yox, çox fərqlidir. Məsələn, qiymətli indi kartoşka deyil, qabaqları 1.50 idi, indi düşür, indi 90 qəpik, 80 qəpik, 70 qəpik. Münasibdir, üst döyür, yaxşıdır. Cibə uyğundur. Üçdən yayız ki, sən baxda bir dəqiqə bir quru kafta köhnə yoxdur, təzə deyib bahadır, gəlir, öləsiz olmalıdır, qiymətlər beləsiz olmalıdır. Qiymətlərin bağlaşması ilə yəni xarici ölkələrə çox daşınır, kartoşka soğan ona, o barədə, yəni ona görə qiymətlər də qalxıb. Yəni soğandır, kartoşkada optavoy yerində də qiymətlər qalxıb, yəni bura bazara gəlib çıxmaq ilə yəni, kilosu üçün 50 qəpiyə, 60 qəpiyə oturur, üçün məcburuq o qiymətdə sataq ki, o da ki, alıcılar da narazı qalır qiymətlərə görə, belə deyək. Olanda olur. Olur. Nisiyə də olur, nəqd olur, yolanda baxır da gitmək. Prosta nisiyə indi hamıya vermək olmur da, adamı tanımıram. Məsələn, tanıdığım adamları verə bilirəm ki, əsasını gətirib qaytaracaq. Nə tanımadığa verdim, çıxı gitti ona da bir şey.
Bahalaşmana mən yalnız xarici istəyirəm. Yerli malın xarici ölkə ixracında. Başqa isə. Qiymətlərlə bağlı deyəndə bahalaşma elə də güclü bahalaşma yoxdur. Normal qiymətlər. Yəni cəmiyyət razılıq edir qiymətlərdən. Təbii ki, yeni çıxan mallarda biraz qiymətlər baha olur. O da tədricən düşürür öz normal qaydasını. Başqa belə bahalıq yoxdur. Varmı? Deyərdim, yox. Yəni, stabil qiymətdir. Keçənlə, inişlə baxanda qiymət normal qiymətdir. Nişə götürülən olur. Nişə verdiyimiz də olur, naxt satdığımız da olur. Nişə tədricən, yəni maaş alınca. Yəni, uzun çəkmir. Vallahi, qıtdıqda. Mal qıt olarsa, bahalaşma olar. Mal bol olarsa, bahalaşma olmaz. Taksim, mən sən səhvən eləyəcək. Xərbə çədir. 50 köpük, bir dənə sən eləyəcək. Xərbə çəvirsiniz. Ha, bahadır, va? Qeyd elə. Bir dənə sən eləyəcək, baxam edir. Çox olum aldı 30 kəpik, 35 kəpik. 60 kəmə çox adı. Bunu yedirəm. Baxla. Nətər yiyək biz bunu? Al bir yemək olar bir bahata baxlanı. Quzətin bir bahata yiyərlər. Gələ. Gələ bir bahata nətər baxlanı bir yer. Soğan 80 kapı. Pomidor 3 manat. Nətər belə şey olar? Olmaz. Bilim nədədir? Bilmirək. Özün də bilmirəm biz. Gələ elə vəziyyətə çıxmışıq ki. Bu bahalaşma. Nə bilim nədədir? Nə bilim, başlasam mı? Bir şeydə bahalaşma var, hər bir şeydə. Abi, 20 köpüklə bananı qaytar. Hər bir şeydə bahalaşma. Keçəllə bu ildə, çox bu illəri, keçəlləri yüngül aylara gedirdik. Oğraşı qaytardım. 100 manatla bir həftə idarələyirdik. Bu günləri 250 manat lazımdır idarələməyə. Ödəmir. Bir şeydə bahalaşma var, hər bir şeydə. Abi, 20 köpüklə bananı qaytar. Hər bir şeydə bahalaşma. Keçəllə bu ildə, çox bu illəri, keçəlləri yüngül aylara gedirdik. Oğraşı qaytardım. 100 manatla bir həftə idarələyirdik. Bu günləri 250 manat lazımdır idarələməyə. Ödəmir. Ay, niyə bir? Sara gedək. İş yerimiz yoxdur. İşləyə bilmirik. İş yer tapa bilmirik. Heç bilirəm. 13 nəfər ailədə insan var. Hamısı. 19 nəfəri iş qabiliyyətli. Bir dənə heç biri bilirdi, heç biri də işləmir. İş yeri yoxdur. Çox sağ olun. Var almalarımız burada 1.30'a var, hashtag köpüye var, 50 kəpiyə var, alma razı-razı qiymətlərdə. Hər almaların öz qiyməti var. Olur, bəli. Bəli, olur. Olur, bəli, var. Şəxsən bu günləri mən nisiyə alma vermişəm. Bilədim. Halaldır. Ha? Yoxsa bir sözü nə deyək? Həmiz söhbəli. Bəli, bir bu. Yox, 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 yox. Yox, bahalaşma yox. Ötərin ki, həmin də almalardır. 50 qəpiliyi də olub keçənin, 80 qəpiliyi də olub, 1.30'luq da olub. İki zamanda demiyorlar ki, yox, bahalaşma. 20 at 30 köp yanıb. Olsun. Bəs sizin fikrinizdə nədədir bu bahalaşmanın qiymətlər? Məhsul azdır, ona görə də bahalıqdır. Çox olsa yəqin ki, bolluq olur. Məhsulun azlığından da yoxdur, baha verirlər. Həmcə, hər şey çox olanda düz olar. Sağ olun. Sağ olun, sağ olun. Bahalaşması ilə bağlı hər şey ot qiymətli olur da. Pomidor, xiyar, hər şey ot qiymətlidir. Nə olma, bazara girirsən, yanıb götürür bazar. 2 manata, 3 manata pomidor olar. Xiyar, 2 manat, 3 manat. Əl çatmazdı, pulumuz yəni qanı eləmir də ona. Çətinlikdir, vəziyyət çox çətindir. Bolla heç özümüz də bilmirik nədə qoyur. Bilinmir, monopoliyadır, nədir bilinmir. Hələ... Yəni, əkib becəlirik, pomidor, Allah'a şükür, hər şeyimiz var, ancaq ot qiymətləndir. Hələ öz qiymətin ideya qoyur ki, mən bu qiymətə veririm. Başımız çıxmır, bu nə varaq, nə eləyək? Gələn gəlir, yəni bu aldığımız bizim yəni, qanı eləmir. Tərəvəzi qanı eləmir. Yəni, bununla bağlı nə deyə bilərdir? Dövlətə yəni ki, başqa nə deyə bilərdir? Hər şey yəni, çətindir, vəziyyət çox çətindir.
Bura 1 manat. Nə qədər? Nə qədər? 1 manat. 1 manat. 10 manat. Bir uzlaşma var bu şey. İndi üzü yaza getireceğim uzlaşır vallahi. Yaxşıdır. Tabii gel. Olur, arada olur. Neçe olur, indi yatı verirler. Yani pensiyada alanda hamısı yer ve yer verirler. Bu pensiyada. Bugün kıymetler ona göre bahalaşır ki bir görsen mahsul az olur, ona göre kıymetler bahalaşır. İndi üzü yaza getireceğim, indi yaxşıdır Allah'a şükür. Sərf edir, məsəlçün, soğandı, kartofdı. Sərf edir. Məsəlçün, soğan bahaydı düşüb qiyməti. Sonra kələm qiymət düşüb. Sonra alma da yaxşı qiymətidir, çox baha deyil. Bu, o qədər. Lise dəftərini göstədim, xaram var. Lise dəftərini göstəsin, bəncə. O da satan. Bahatçılıqdır. Buna bax, şey basılır.